yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən bildirilib. Qeyd edilib ki, yeraltı təkanın magnitudası 4.1, dərinliyi 6 km olub. Zəlzələ Azərbaycanın Gədəbəy, Tovuz və digər həmsərhəd rayonlarında hiss edilib.